ki, bunlar da məsləhət görüblər, Türk'ün məsləhətindən Türk məsləhət görüb. Gavur arxı deyirdilər, gavur arxı. Gavur arxın bulaq qazıblar, səngər eləyiblər. Həmən səngəri bu ermənilərin bu gələn qoşunun gavur arxından xəbəri olmadığı üçün bunlar gəmidən çıxıb oxu gedəndə bunlar yaxınlaşıblar top boyu qədər, yəni pulemot boyu çatanın qədər, hətta cəmatımızdan darxıblar. Ağalara o vaxt ağa mürbara yeqir ruhanlara şikayet edilir. Sərancam ağa mürbağın əlində olur ki, ruhani kimi nəzər eləsin, amma əmir verici işi isə ağa mürşəfdə olub. Kəlbələşir, Allah rəhmət edəsin. Cəmatımız bunlara yemək, ayran, qatı, yağ, ət, hər nə lazım olub qoşunlara, burada xırdan uşaqlarımız olub burada. Yəni, o vaxt o gənclər xırda olublar. Həmən aqsaqqallar deyirdilər ki, onları biz yemək aparmışıq və onda cəmat darxırdı ki, erməni qoşun çatdı və bizi məhv eləyəcəklər. Burada çünki müharibəsi olacaq və yaxud da hücum çəkəcəklər, bizim qarşı duramayacaq. Amma Ramazan Paşa, Allah rəhmət eləsin, Allah ömür versin, bizim qardaşlarımız olublar. Çətin günü bizə kömək eləyiblər, Allah köməklərinə kömək eləsinlər, dayaq durublar. Doğrudan da elədir. O həmən də o deyib ki, qorumuyun, biz bunları yapacaq. Doğrudan da bura gəlib çatıb həmən məqamısından sonra həmən bu bəylərin, bu ovçuların köməkliyi ilə, arxa cəbənin köməkliyi ilə və yardımcı köməkliyi ilə onlar səngərdə 38 nəfər adam olub, 17 nəfər topçu atəş açmağı da olublar. Həmən o 17 nəfər atəşlə açıblar və bununla da o ermənilər əlbəyaxa, süngi, vuruşma və qaçan qaçıb sınıblar, o sınmaqda onlar da gəmiyə üz qoydublar, üz qoydublar gəmiyə qayısınlar, gəmiyi də onlar içəriyə ermənilər gəmini buraxıblar. Gəmi qaçmaqda olanda bu adamlar tökülüblər suya, ölən ölüb, qalanlar tökülüblər suya məhv olublar, amma gəmini uzaqlaşanda top adam, mərim atıblar. Orada bir ev var idi. Evi deşmişdi, gəmişdi gəmiyə. Gəminin böyründə çarx vardı. Çarxı sındırmışdı. O sınıq çarxla gəmi axmışdı. Gedmişdi ta ki orna. Dəyəzə sarı. Vuruşuma gedib 10 nəfər adam şəhid olublar. Allah onları rəhmət eləsin ki, həmən olan şəhidlərdə qəbri Seyidlər qəbri sandığındadır. Mirkəzim ağa ola xidmət edib, Seyid Cəmal ağa onlara xidmətçi olub gözləyiblər. Ondan sonra oğlu Mirağası ağa idi, o kəlbə mehman vardı, onun atası onları yub dəfin ediblər. Mirkəzim ağa da vəfat edəndə deyib, aparın məni o şəhidlərin əyaq tərəfində dəfini var. Biz də o dəfində də o mərasimlərdə olmuşuq. Xəzər dənizindən Kür çayı vasitəsilə Azərbaycanın içərilərinə doğru irəlləyən Daşnak və Bolşevik hərbi qüvvələrinin strateji məqsədi ilk baxışda Yevlax körpüsünün alınması və Muğanın bol taxıl ehtiyatına yiyələnməklə erməni qvardiyasını çörəklə təmin etməkdir. Lakin məkirli planın ən başlıca hədəfi şübhəsiz ki, dinc əhaliyə divan tutulmasıdır. Yoxsa məqsəd doğrudan da yalnız Yevlax körpüsü və yalnız çörək idisə, bəs onda uzun babalı kəndinin əhalisini son nəfərinə də gülləboran etmək, kəndi tamamilə yandırıb xarabazara çevirmək, Gleb Uspenskinin məftun-məftun vəsf etdiyi Bozi Promsilda Tatar məhlədə törədilən qırğınlar, yerli əhalidən silahları toplamaq adı ilə Qaralı cəmatının bu günəcən qoça əskər deyib əzizlədiyi cavan oğlanın bir aynalısından ötürü bütöv Qaralı kəndinə divan tutmaq, başı papaqlıları məhv etmək, ilobanın təhnəsinə əl uzatmaq, xalqı ruzisiz və yavan qoymaq hansı məqsədə xidmət eləyirdi? Kür çayına daxil olan erməni-rus hərbi birləşmələri Bankə, Seyidlər, Uzunbabalı, Tatar Məhlə, Xıllı, Abasallı, Qaralı, Qarabucaq, Surra, Ərəb Bəbirxanlı, Cəngən, Qaraqaşlıya qədər hərəkət etmişdilər. İlk döyüşlər Salyan ətrafında. Qaraqaşlı da baş vermişdi. Gördüyünüz bu ərazi Qaraqaşlı torpağıdır, Qaraqaşlı ərazidir. Onun deməli, bu yulğunluq ərazi o vaxt ermənilərlə ən qızğın müharibə gedən yeridir və son döyüşdür. Bu döyüşdə qan su yerinə axıb. Qaraqaşlının Qarabağaz adlandırdığı bu ərazidə o vaxt türklərin məsləhəti ilə özünü müdafiə dəstələri pusqu qurublar. 10-15 adam, deməli, başında dəri papaq, əynində deməli, sırıqlı, bu yolunda gizləniblər. Gəmi buradan keçəndə onu pusquya salmaq üçün deməli, gəmiyə 5-6 güllə atıblar hər kəsə. Sonra həmin güllə atdıqdan sonra qaçıblar.
İndiyə qədər qarşılarına çıxan adamların heç birisi ona güllə atmadığını görən ermənilər birdən-birə əsəbləşirlər. Gəmini saxlatırlar, qayıqlarla sahilə çıxırlar və qayıqlarla sahilə çıxdıqdan sonra burada deməli, özünün müdafiə dəstələrin və türk ordusunun puskusuna düşürlər. Deməli, o vaxtı ermənilərin bura gəldiyini artıq səyləndə hamı bilirdi. Özünün müdafiə dəstələrini yaratmaqda məhz ruhani alim Ağa Mirbağın ağanın təklifi ilə oldu və o bu dəstəyə, özünün müdafiə dəstəyinin rəhbərliyi o vaxt adı ilə tanınmış Kəlbəraşıda həvalə elədi. Kəlbəraşı da özünə uyğun adamlar seçməlidir. İgid ürəkli, qoçaq, mərd, vuruşqan. O vaxt silah yox idi. İnsanlar silahla davranmağı bilmirdilər. Onda bunların köməyinə ovçuluqla məşğul olan ağabəylər gəldi. Ağabəylərdən və başqa kənd cəmatından ibarət özün müdafiə dəstələri yığan Kəlbəraşid bax bu gördüyümüz bəndi yerində kanal olub, orada türklərin məsləhəti ilə səngər qazırlar. Və türklər Səlyana ermənilərdən bir gün qabaq gəlib. Və gəlib burada özün müdafiə dəstələri yaradanda deyiblər ki, siz müharibə görməmişsiniz. Ermənilərlə vuruşa bilməzsiniz. Ona görə burada taktiki geniş etmək lazımdır. Ona görə türk ordusunun əskərləri bir əskər qoyulanda 4 dənə deməli, yerli özün müdafiə dəstələrinə qoyurlar. Beləcə sərhəd çəkilib, o vaxt Əlbəyəmdə də, Ağabəylidə də onaqlan olub. O bu əmlərimdə adı tüfənglər olub. Və türk paşası Əlbəyəmə göstərib ki, tüfəng mənzilinə gələndə birinci atışı sən atırsan. Tüfəng atışı açılanda bu hamıya işarə olacaq. Beləcə də o güllə ki atılır, pusuda dayanan adamlar güllə atırlar. Ermənilər hamısı qırağa düşən çıxanda 120-130 nəfər deyirlər adam olub. Və burada deməli atəş açılır. Birinci Əlbəyəm atır, birinci, ikinci, üçüncü. Ondan sonra deməli yerli əhali də güllə atır. Bunların içərisindən hətta səngəri çıxıb qaçmaq istəyən adamlar da olub. Türklər qoymayıblar. Yəni həqiqətən o vaxtda ermənilər həddindən artıq vahiməli olublar. Üzləri, gözləri acılı formada, özü də təpədən dırnağa qədər silahlanmış, hamısı onaslan silahlarla, karabin silahlarla silahlanmış adamlar olub. Özü də döyüş görmüş adamlardır bunlar, müharibə görmüş adamlardır. Burada deməli, ermənilər böyük itki veriblər. Demək olar ki, məğlub olublar və son gülləni də, deməli, burada türk ordusunun 2 dənə kiçik çaplı topu olub. Onun biri atıb işlirmiş, birinin zindanı xarab olduğuna görə atmırmış. O güllər, biri atıblar, o demasfen gəmisi ki var, birinci o gəlir. Həmin demasfen gəmisinin deməli, turbasını vurub dağıdıb. Orada bir erməni varmış, ermənilər də o vaxtı kafurdurlar. Həmin kafur da cəhənnəmə vasil olur. Beləcə burada qan seyrinə axır və Kür çayına, bunlar hamısı tökürlər, özlərini atırlar Kür çayına. Və boğulan boğulur, ölən ölür, qırılan qırılır. Burada danışırlar ki, Kür çayı qanla axırmış. O qədər qana olub ki, Kür çayın rəngi qan rəngində olub. Ona görə bir müddət Ağa Mirbağır ağa Kür çayından su götürüb istifadə etməyi bu bölgəyə qadağan edir. Yəni, onda xəstələnmə ola bilərdi, infeksiya keçə bilərdi və s. və ilaxır. Buna görə də bu Kür çayının adını bu Kürdə axan sular içində bəzən qanlı sular axıb. Kürün çayının bu hissəsi Qaraboğa adlanır. Bu hissədə erməniləri minib bu sahəyə, bu əraziyə gəldiyi son döyüş səhnəsindən əvvəl dayandığı yerdir. Yəni, Demasfen gəmisinin dayanacağı, axırıncı dayanacağı burada olub. Qaraqaşlı Xəzərdən Kür boyu Salyana qədər sonuncu məntəqədir. Bunu hesaba alsaq, onda faciənin miqyası törədilmiş genosidin, soyqırımın əhatə dairəsi daha amansız və daha sarsıdıcı görünəcək. Qaraqaşlı Salyan istiqamətində Ağa Mirbağır ağanın səfərbər etdiyi digər salyanlılarla bərabər başda Kəlba Rəşid olmaqla Qaçaq Usubun dəstəsi və döyüş bölgəsində səngər qazıb puskuda durmuş Cığatay əsilli Qaraqaşlılı ovçular düşməni geri çəkilməyə məcbur edən 26-cı tabura yardım edirdilər.
Salyan döyüşlərində qəhrəmanlıqları ilə fərqlənənlərin adları bugünəcən elin yaddaşındadır. Kəlbar Rəşid, Qaçaq Usub, Qaralıdan Qoça Əskər, Miraslan, Qaranqu Cəsəd, Qaragöz Məhəmməd Hüseyn, Faytonçu Əskər, Əli bəy Ağabəyli, Qəhrəman, Qəssab Qubad, Balcalıdan Şamil, Ələkbər, Dadaş, Kərbəlay Cahangir, Feyzi Ağabəyli, Uruf, Hacı Səmədoğlu, Pilağa və başqaları. 1918-ci ildə iyun-iyul aylarında Azərbaycanın Salyan mahalında, Cavad qəzasının Salyan mahalında, Neftçala da daxil olmaqla Kürün mənsəbindən Qaraqaşlıya qədər olan ərazilərdə erməni təcavüzü, erməni silahlı quldur dəstələrinin böyük təcavüzü nəticəsində demək olar ki, bir sıra kəndlərimiz tamamilə sıradan çıxarıldı, yandırıldı, bir sıra kəndlərimiz xarabazara çevrildi. Amma Azərbaycanın böyük övladlarından biri, milli tariximizin qürur qaynaqlarından biri olan və bu mahalda köhnə insan, köhnə salyanlıların böyük ehtiramla bugünəcən Salyanın padişahı deyə xatırladığı Amir Bağır ağanın səfərbər elədiyi insanlar Qafqaz İslam ordusunun gəlişini də tezləşdirməklə burada erməni təcavüzünə, bolşevik daşnaq qüvvələrinin təcavüzünə böyük bir müqavimət hərəkatı nümayiş etdirdilər. Və bu təbii bir iftixar qaynağıdır. Yəni Azərbaycanın əli silahsız olan bölgəsinin əhalisi təpədən dırnağa silahlanmış və bölgəyə böyük hərbi potensialla daxil olmuş böyük bir təcavüzkar qüvvənin qarşısına demək olar ki, əli yalın, eyni zamanda böyük bir cihad duyğusu ilə çıxdı və Qafqaz İslam ordusunun gəlişinə qədər artıq burada vəziyyətin ermənilər üçün daşnaq və bolşevik qüvvələri üçün elə də asan olmayacağı aydınlaşdı. Ağa Mirbağır ağa kim idi? Ağa Mirbağır ağa dövrünün böyük mücahidlərindən və qərin içtihad sahibi olan böyük şəxsiyyətlərindən, ruhanilərindən biridir. O dönəmdə Ağa Mirbağır ağa eyni zamanda İttihad-ı İslam Partiyasının bölgədəki rəhbəridir və təbii ki, Ağa Mirbağır ağanın 1918-ci ildə Daşnaq bolşevik qüvvələrinə qarşı savaşan bir orduya mənəvi rəhbərlik eləməsi, ruhani rəhbərlik eləməsi təbii ki, sonralar qurulan Sovet hökumətinin nəzərindən yayınmadı, bunu nəzərdən qaçırmadılar və 1937-ci ildə 80 yaşını ötmüş Ağa Mirbağır ağanı bolşevik hökuməti repressiyaya məruz qoydu və güllələdi. Amma hələ o vaxta qədər Ağa Mirbağır ağa Salyandadır və 18-ci ildə erməni təcavüzünə qarşı dirənmiş xalqın önündədir və bu bir həqiqətdir ki, Ağa Mirbağır ağanın əyninə kəfən geyinib xalqı cihada sövq etməsi faktı olub və təbii ki, Ağa Mirbağır ağa sadəcə özündən, yəni müstəqil şəkildə bir cihad elan eləməmişdi. Çünki burada Qafqaz İslam ordusu gəlmişdi və Qafqaz İslam ordusu Osmanlı dövlətinin bir hərbi qüvvəsi idi. Azərbaycanda erməni təcavüzünə, yəni müsəlman türk əhalinin qırılmasına qarşı təşkilatlanmış və Azərbaycana göndərilmiş, Qafqazlara göndərilmiş bir ordu idi. Dünya müsəlmanlarının xəlifəsi hesab olunan Sultan Cihad-ı Əkbər fərmanı vermişdi və Ağa Mirbağır ağa da təbii ki, bir ruhani olaraq dini rəhbərin verdiyi Cihad-ı Əkbər, yəni böyük cihad fərmanına uyğun hərəkət edirdi. Bir gəlini gördüm, ayağa qalxmış. Sandım ki, canı var, üzümə baxmış. Kafir mismar ilə dirəyə çaxmış. Mismar kimi önü ərşə dayandı. 1918-ci ildə Qaraqaşlıda erməni zülmü nəticəsində sağ əli biləyindən kəsilmiş Süreyya Abbasova bu günlərəcən yaşadı. Bunu mənim bibim Süreyya bizə nağıl kimi danışardı. Biz o şeyləri görməmişik. Soruşurdu ki, sənə nə olub ki, sənin əlin yoxdur. Deyirdi, mənim əlimi polçeviklər keçib. Polçeviklər kimdir?
Dedi, bilmədik kimdir. Biz ailəvi Musalı kəndində